Bakıda Mega Beyin 2022 ölkə daxili mental aritmetik olimpiyadası keçirilib. Öncə olimpiyada iştirakçıları olan uşaqlar test tapşırıqlarını yerinə yetirib. Sonra uşaqlar öz riyazi bacarıqlarını səhnədə hər kəsin qarşısında nümayiş etdirib. Tiamo Kids dahi uşaqlar mərkəzinin təşkilatçılığı ilə keçirilən olimpiyada artıq 7-ci dəfədir ki baş tutur. Ümumilikdə olimpiyadada 73-dən çox müxtəlif yaş qrupunda olan uşaqlar iştirak edib. Olimpiyadada iştirak edən uşaqlar sürətli riyazi hesablamaları ilə seçilir. Beynin gimnastikası adlandırılan proqramın məqsədi uşaqlarda erkən yaşlarda güclü yaddaşın yaradılmasıdır. Olimpiyadada iştirak edən uşaqlar arasında 1, 2 və 3-cü yerin qalibi müəyyənləşib, çempion və super çempionlar seçilib. Uşaqlar kubok, sertifikat və digər hədiyyələrlə mükafatlandırılıb. Sürətli düşünən uşaqlar yetişdiririk. Biz bunların təməllərini bu cür qoyduqda uşaqların bu olimpiyadalardan qazandığı hər bir mükafat gələcəkdə onların ilk addımları olacaq. İyun ayının 25-i Türkiyənin Antalya şəhərində keçirilən beynəlxalq olimpiyadaya da qatılacaq. Orada 14 ölkədən uşaqlar iştirak edəcək.